Jasmin bitkisi. Çoxili kol bitkisi olub, zeytun kimilər fəsiləsinə aiddir. Hündürlüyü 1,5-1,7 metrə qədər olur. Çox şaxəlidir. Yarpaq və budaqlarının üzəri xırda tükçüklərlə örtülüdür. Yarpaqları tək lələkvari və ya üçlüdür. Uzun sovdur. İridir. Uzunluğu 10 cm qədər olur. Oturaqdır, saplaqsızdır. Üstdən tünd yaşıl, alt tərəfdən isə açıq yaşıldır. Çiçəklər budaqlar üzərində, yarım çətir şəklində 2-4 ədəd olaraq yerləşir. Çiçək qədəhi qısadır. Ağ, sarımtıl ağ, bəzən isə zəif, qırmızımtıl rəngdə olur. Çox ətirlidir. Meyvəsi kiçikdir, yumrudur. Yetişdiyi zaman qara rənglidir. Ətli və şirəlidir. 0,5-0,8 cm diametrdə olur. Bitki may və iyun ayında çiçəkləyir. Yayılması geniş olub, Respublikamızın əksər bölgələrində rast gəlinir. Müalicə məqsədi ilə bitkinin ancaq yerüstü hissəsindən istifadə edilir. Kimyəvi tərkibi. Bitkinin tərkibində flavonoidlər, fenollar, sinergozid, alkaloidlər, ursol turşusu, yağ maddələri, efir yağları, dubil, acı və qətran maddələri, mikroelementlər və s. birləşmələr var. Orqanizmə təsiri və tətbiqi. Bitkinin bəlğəm gətirici, antibakterial, antitrevmatik, antiaterosklerotik, iltihabi prosesə qarşı, zəif sakitləşdirici, qızdırma salıcı, ağrı kəsici və s. təsirləri var. Təbabətdə bitkidən əsasən tənəffüs yolları xəstəlikləri, xroniki və kəskin bronxit, bronxial asma və s. böyrək və sidi yolları xəstəlikləri, sistit, pyelonefrit, uretrit, depressiv vəziyyət, yuxusuzluq, baş ağrıları, aşırı əsəb gərginliyi, həyəcan və qorxu hissi və s. xəstəliklərdə istifadə olunur. İstifadə qaydası. Bronxit, bronxial asma üçün bitkinin yerüstü hissəsindən quru və xırdalanmış halda 1,5 xörək qaşığı götürüb, 500 ml qaynar su əlavə edib zəif alovda 10 dəqiqə dəmləmək, soyutmaq və süzmək lazımdır. Gündə 3-4 dəfə yeməkdən qabaq 80-100 ml içmək məsləhətdir. Yuxusuzluq, depressiya üçün bitkidən bir dolu xörək qaşığı götürüb, 250 ml qaynar suya əlavə edib zəif alovda, su hamamında 25-30 dəqiqə saxlamaq, soyutmaq, süzmək lazımdır. Gündə 4 dəfə 2 xörək qaşığı qəbul etmək məsləhətdir.